Xarı Bülbül Festivalının Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada keçirilməsi xalqımız üçün tarixi hadisədir. 1989-cu il mayın 21-də Şuşanın əsrarəngiz Cıdır düzündə qeyd olunan festival 32 ildən sonra işğaldan azad olunan Qarabağda Şuşada Heydər Əliyev fondunun təşəbbüsü ilə gerçəkləşdi. Xarı Bülbül Festivalı həm də dünyaya bir mesajdır. Çünki bütün dünyaya bəyan olundu ki, Qarabağ Azərbaycanın əbədi və əzəli torpaqlarıdır. Bu yurdun sahibləri artıq geri dönüblər. Xalqımızın qürur mənbəyi özünə qayıtdı. Çox möhtəşəm bir tədbir oldu. Mən sizə deyim ki, hava da çox möhtəşəmdir. Sanki hava da bayram eləyirdi. Bax, bugün də belədir. Bugün ikinci gündür. Bax, cırdızmə deyanmışam, bax, buradan bax, böyük bir mənzərəni seyr eləyə sizlə danışıram. Şuşamız o qədər gözəldir ki, mən sizə deyim ki, təbiət də sevinir, Şuşamız da sevinir ki, onun sahibləri qayıdıbdır. Burada Azərbaycanın muğamı səslənir, Azərbaycanın musiqisi səslənir. Mən bütün xalqımızı ürəkdən təbrik edirəm. Ali baş komandanımızın rəhbərliyinə, müzəffər ordumuza təşəkkür edirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah qazilərimizə can sağlığı versin ki, onların sayəsində, o igidlərimizin sayəsində ki, bax bu, bax o düz o qayanın üstündəki, burada necə bunlar tırmaşıblar, bu necə alıblar buranı. Bilirsiniz, bu qeyri-adi bir şeydir. Bütün xalqımızın gözü aydın olsun ki, bugün artıq Şuşa azaddır. Bu festival həm də dünyaya sülh mesajıdır. Çünki dünya folklorunun festivalda çıxışı mədəni musiqinin təbliği və birliyin, bərabərliyin rəmzi hesabı olunur. Bununla Azərbaycan multikultural ölkə olduğunu və dəyərlərə hörmətlə yanaşdığını sübut etdi. Azərbaycanda yaşayan bütün millətlərin nümayəndələri festivalda iştirak edirlər. Çünki Qarabağın azad olunmasında bütün Azərbaycanda yaşayan xalqların nümayəndələri vətən azadlığı, vətən müharibəsində iştirak eləmişdi və burada həlak olanların xatirəsində də bu festival həsr olundu. Cənab Prezident əlbəttə ki, bu ilki festivalı şəhidlərimizə əziz xatirəsində həsr elədi və elan elədi ki, bundan sonra hər il bu bayram artıq Şuşada keçiriləcək və biz əbədi olaraq həmişə bu bayramlarda iştirak eləyəcəyik və eləməliyik də. Dünyanın müxtəlif ölkələrindən bura insanlar gəlməlidir, Azərbaycan torpağında gəlib bizim yüksək mədəniyyətimizin şahid olmalıdır. Heydər Əliyev fondunun təşəbbüsü ilə Şuşada Cıdır düzündə mədəni musiqi ziyafətinin verilməsi və birinci xanım Mehriban Əliyevanın festivalı izləməsi eyni zamanda Anna Akopyana mədəni dərs oldu. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanı Qarabağda muğam dinləməyə dəvət edən, gah da əlinə silah götürüb məntiqsiz mesajlar verən Akopyan bununla şov yaratmaqdan başqa heç bir şeyə nail ola bilmədi. Savadı olsaydı ayaqlarını bastığı o torpaqların başqasına məxsus olduğunu bilərdi. Bir yandan da kariyerasını şişirdilmiş şov xəbərlər yazmaqla keçirən Anna Akopyandan bundan artığını gözləmək doğru olmaz. Qısası, Cıdır düzündə yallı gedən Paşinyanın da onun annasının da arzuları ürəyində qaldı. Bəs Cəbrayla yol çəkirdin, Paşinyan. Nə oldu? Hanı bu yol? Bəs Şuşada parlament binası tikirdin. Nə oldu? Cəhənnəmə getdi.